Sen kulağına bakmışsın, gelemezsin. Kahraman geldi. Hepsimiz siyasi partiyle bağlı. Tabii ki biz aprel ayının içinde her hansı bir cümleye Yol ver, biz Ahed'le çoktandır görüşmürük. Valla deyirəm, müşəkliyinizə bakmışam, akşam elə görmüşsə, elə bir sürmədən çıxdı. Bitəz.
bir fark yani de oldu ya. Hürmetli hanımlar ve beyler, Elçi Bey'in huzurunda bir iki kelime söz demek istiyorum. Biz her birimiz Mehmet Amin Rasulzade'nin başlattığı, Əbülfəz Elçi Bey'in devam ettirdiği yolun yolcularıyız. Biz müstəqil Azerbaycan, demokratik Azerbaycan, firavan Azerbaycan, bütöv Azerbaycan uğrunda mübarizə aparırıq. Bu yolun çətin olduğunu biz əvvəldən də bilirdik. Bu yolda təbii ki, təkcə tribunalar, təkcə şərəf, şan, şöhrət yox. Eyni zamanda şəhidlik var, qazilik var, həbsxanalar var. Və bu, biz bu yolu keçə-keçə gəlmişik. Və bugün də burada bizim rəhbərimiz, bizim ideya rəhbərimiz, Məhəmməd Əmin Rəsulzadə yolunun birinci davamçısı olan Əbülfəz Elçi bəyin qarşısında, onun məzarı qarşısında, onun ruhu qarşısında hesabat verərək deyirik ki, biz başladılmış bu yolun davamçılarıyıq və sona dək bu yolda öz mübarizəmizi apararaq, öz fəaliyyətimizi göstərərək Azərbaycanın demokratik, müstəqil, bütöv, firavan olması uğrunda apardığımız işi öz hüquq, öz məntiqi nəticəsinə, hüquqi nəticəsinə çatdırmağa nail olacaq. Mən əminəm ki, bugün bizim burada olmağımızdan Elçi bəyin ruhu şaddır. Mən bilirəm ki, Elçi bəy bugün burada olsaydı, bizim hər birimizi, yəni burada olan hər bir vicdan məhbusunu bağrına basardı. Onu bir öz balası kimi, öz evladı kimi qarşılayardı. Çünki biz Əbülfəz Elçi bəyin göstərdiyi yolla və Əbülfəz Elçi bəyin göstərdiyi kimi fəaliyyət göstərmişik və bundan sonra da göstərəcəyik. Elçi bəyin ruhu şad olsun. Amin. Vay ol. Bravo.
Hem de Allah'ın adıyla elçi bey ruhu şahsına fat olmasın. Çok hürmetli hanımlar ve beyler, biz dünen de burada elçi beyin heykeli önünde olmuşuz. Ve yalnız bizim için yok, aslında 50 milyonluk Azerbaycan halkının esas ant yeri Əbülfəz Elçi Bey'in mezarıdır. Bizim yolumuz Mehmet Emin Rəfsuzadənin başladığı, sonra ise Əbülfəz Elçi Bey'in devam ettirdiği Azerbaycançılık yoludur. Azerbaycanın müstəqilliyi yoludur. Demokratik Azerbaycan yoludur, firavan Azerbaycan yoludur, bütöv Azerbaycan yoludur. Bize köşbəxtlik nəsib olub ki, biz Elçi Bey ile silahdaş olmuşuq. Elçi Bey bizi mübarizə yoldaşı, mübarizə dostu adlandırır. Ve bugün Elçi Bey'i anan insanların sayı tabii ki burada olan insanlarla məhdudlaşmır. Azerbaycan halkı demokratik, azad, müstəqil, bütün bir ülke qurmaq uğrunda öz mübarizəsini devam etdirir. Ve bu mübarizədə sona dək devam edenler, bu yolda ölümden çekinmeyenler, şehit olmaqdan çekinmeyenler, gazi olmaqdan çekinmeyenler galip gelecektir. Ve bu yolda Azerbaycan halkı galip gelecek. Sağ olun. Bayrağından göy kuşağı göy rengini verdi. Bayraktan uca göğe bir Allah'tı Musa'da. İller boyu gah meydana gah zindana girdi. Zalim eler bildi dar ustadı Musa'da. İller boyu gah meydana gah zindana girdi. Zalim eler bildi dar ustadı Musa'da. Bezedik çölleri baştaşlarımızla, bezdik suladık gülleri gözyaşlarımızla. Dar günde durak ellere kardeşlerimizle. Derde mi bu gün kimi doğ baktımsa var. Derde mi bu gün kimi doğ baktımsa var. Sözü partiyanın icra aparatının rəhbəri keçmiş siyasi məhbus Arif Hacıbəyov. Çox hörmətli xanımlar və bəylər,
Aziz bacılarım ve kardeşlerim, ilk növbədə bizim həbsdə olduğumuz müddət ərzində bizim azadlığa çıkmağımız üçün çalışan, bizim azadlığımız uğrunda olan fəaliyyətə dəstək verən hər kəsə, hər bir müsavatçıya, hər bir Azərbaycan vətəndaşına vicdan məhbusları adından təşəkkürümü bildirirəm. Doğrudan da həbsxanada olarkən çöldə siyasi fəaliyyətin davam etməsi, çöldə uğrunda mübarizə apardığın amal uğrunda digər adamların fəaliyyətini davam etdirməsi, sənə dəstək verməsi, sənin siyasi işinə, əqidənə, amalına dəstək verməsi həbsxanada olan insanın həyatını yaxşılaşdırır. Ona rahatlıq verir. Onun elə bil ki, həbsxana həyatının çətinliklərinə sinə gəlməkdə əsas dayağı, əsas dəstəkçisi olur. Bizim həbsdə olduğumuz müddətdə müsavatçılarla yanaşı, bizim dostlarımız, silahdaşlarımızla yanaşı bir çox ictimai təşkilatların nümayəndələri, bir çox beynəlxalq təşkilatlar bizim azadlığımız uğrunda mübarizə aparır, bir çox mətbuat orqanları, ayrı-ayrı şəxslər, ziyalılar, deputatlar, istiqlalçı deputatlar bizim azadlığa çıxmağımız uğrunda mübarizə aparır, fəallıq göstərir. Buna görə mən onların hər birinə bu fürsətdən istifadə edib təşəkkürümü bildirirəm. Xüsusilə həbsə alındığımız ilk gündən bizi vicdan məhbusu elan edərək bütün beynəlxalq toplantılarda, bütün mümkün məqamlarda bizim müdafiəmizə çalışan Amnesty International təşkilatına xüsusi təşəkkürümü çatdırmağı vacib sayıram. Bizim müdafiəmiz işində Müsavat Partiyasının üzvləri Tabella Cəfəroğlunun, Səadət Bənəliyarlının, Səidə Qocamanlının, Səadət xanım hələ Müsavat Partiyasının üzvü deyil, yəni müsavatçı olaraq fəaliyyət göstərir. Qarlığı çox böyük olub. İnsan haqları, digər insan haqları təşkilatları, Demokratiya naminə oxu birliyində toplanan hüquq müdafiə təşkilatları, Sülh və Demokratiya İnstitutu, İnsan Haqlarının Müdafiə Komitəsi və başqa təşkilatlar daim bizə dəstək olublar, bizi müdafiə ediblər, onlara öz təşəkkürümüzü xüsusilə bildiririk. Və təbii ki, sözümün əvvəlində dediyim kimi, bu mövzunun sonunda da o fikri səsləndirmək istəyirəm ki, ilk növbədə biz daim İctimai Palatanın, Müsavat Partiyasının, onun başqanının dəstəyini hiss etmişik və buna görə də sizin hər birinizdə öz təşəkkürümüzü bildiririk. Çox hörmətli xanımlar və bəylər, təbii ki, bizim həbsdə olmağımız Azərbaycan cəmiyyəti üçün də xüsusilə və ilk növbədə Müsavat Partiyası üçün də müəyyən problemlər yaratdı, müəyyən çətinliklər yaratdı. Əvvəla biz də fəaliyyət göstərərək hansısa dəyişikliklərə nail olmağa çalışırdıq, insanları təşkil edirdik, partiya strukturlarını təşkil edirdik, onları bir çox məqamlarda, xüsusilə çətin məqamlarda arxamızca aparmağa çalışırdı. Müsavat Partiyasının icra aparatının rəhbəri kimi mənim həbsdə olmağı, Müsavat Partiyasının Gənclər Təşkilatının bütün rəhbərliyinin həbsdə olmağı təbii ki, yalnız Müsavat Partiyasının deyil, bütövlükdə Azərbaycan Demokratik Qüvvələrinin fəaliyyətinə problemlər yaradırdı, çətinliklər yaradırdı. Eyni zamanda sizin diqqətinizin xeyli bir hissəsinin digər məsələlərə yox, bizim azadlığa çıxmağımıza yönəlməsi də təbii ki, problemlər yaradan məsələlər idi. Bizə abonent olanların və bizimlə rəqabət aparanların böyük ümidləri var idi ki, bu dəfə həbsdə olan insanlar çətinliklərə dözməyəcək, öz siyasi mövqelərindən sapacaq, müəyyən geriyə doğru adımlar atacaq. Ancaq xoşbəxtlikdən Müsavat Partiyasının heç bir üzvü geriyə doğru heç bir adım atmadı. Öz mətin mübariz mövqeyini həbsxanada olduğu dövrdə bir daha nümayiş etdirdi, bir daha göstərdi, bir daha bütün Azərbaycan cəmiyyətinə və Azərbaycan demokratik qüvvələrinə mübarizə aparan insanlara nümunə oldu və Tural
Bey'in dediği gibi biz hapishaneye 5 nefer girerek 6 nefer olarak hapishaneden çıkartamadık. Çok hürmetli kanunlar ve beyler. Burada İsa Bey çok yaxşı fikirler seslendirdi ve hususuyla değişikliklerin real olması barədə xeyli tezislər, argumentlər irəli sürdü. Doğrudan da değişiklikler realdır. Ancak değişiklikler labüd değil. Değişikliklere nail olmak için değişiklikler uğrunda mübarizə aparmak lazımdır. Biz bütün real vəziyyəti real olarak da müzakirə edib, o vəziyyətdən çıxış edərək addımlar atmağa borcluyuq. Bizim hədəfimiz Məhəmməd Əmin Rəsulzadə tərəfindən əsası qoyulmuş Azərbaycan dövlətçiliyi, Azərbaycanın müstəqilliyi, demokratik Azərbaycan, firavan Azərbaycan, xüsusilə Elçi bəyin dövründə ümumilli ideya səviyyəsinə gətirilmiş bütöv Azərbaycan ideyası. Bu bizim idealımızdır. Ancaq biz bu ideala nail olmaq üçün əvvəlcə bir çox ciddi xırda nəticələrə, xırda irəliləyişlərə nail olmalıyıq. Biz ciddi islahatlara nail olmalıyıq. İnsanlar nəhayət dəyişikliklər istəyir. Təbii ki, biz Azərbaycanda idealda demokratik bir Azərbaycan hökumətinin yaranmasına, ideal bir demokratik seçkilərin keçirilməsinə, Azərbaycanda liberal bazar iqtisadiyyatının bərqərar olunmasına və bütövlükdə Azərbaycanın Avropa tipli bir cəmiyyətə, bir ölkəyə çevrilməsinə çalışırıq. Bu bizim hədəfimizdir. Ancaq bu hədəfə çatmaqdan ötürü biz bir çox mərhələlər keçməliyik. Bir sıra nəticələrə nail olmalıyıq, irəliləyişlərə nail olmalıyıq. Bunun üçün biz bir çox islahatlar yollarından keçməliyik. Ona görə də mən istəyirəm hamı bilsin, bu mənim əqidəmdir, bu mənim düşüncəmdir. Biz hökmən qalib gələcəyik, ancaq biz o vaxt qalib gələcəyik ki, mübarizəmizi axıra kimi davam etdirəcəyik. Biz mübarizədən çəkilməyəcəyik. Bizi vuracaqlar, yıxılacaq, duracaq, yenə yolumuza davam edəcəyik. Bizi həbs eləyəcəklər, həbsxanadan çıxacaq, yenə yolumuza davam edəcəyik. Bizi güllə ilə vuracaqlar, yaralanacaq, yaramızı bağlayacaq, yenə yolumuza davam edəcəyik. Bizi kimlərimiz isə vuracaqlar, şəhid olacaqlar, amma şəhid olmayanlar yenə də qalxacaqlar, yenə də yolunu davam edəcək. Yalnız axıra dək yolunu davam edənlər qalib gələcək. Müsavat Partiyası Azərbaycanın mənəviyyət mərbəlidir. Azərbaycan cəmiyyətinin böyük ümidləri Müsavat Partiyası ilə bağlıdır. Azərbaycan cəmiyyətində, xüsusilə Azərbaycan gəncliyi arasında bir çox insanlar cəmiyyətin gələcəyinə ümidlərini tamamilə ona görə itirmirlər ki, onlar Müsavat Partiyası kimi bir təşkilatın, bir mənəviyyət mərkəzinin mənəvi dəyərlərə əsaslanaraq öz həyatını quran çoxsaylı insanların bu partiyada toplaşmasını əsas götürür, bundan ruhlanır, bundan güc alır və Azərbaycanın gələcəyinə ona görə inanırlar. Bu baxımdan bizim üzərimizdə çox böyük bir məsuliyyət var. Bizim üzərimizdəki məsuliyyət bizim fərdi məsuliyyətimiz deyil. Bizim həyatımız, bizim yaşayış tərzimiz bizə məxsus deyil. Və ya yalnız bizə məxsus deyil, Azərbaycan cəmiyyətinə məxsusdur. Bizim öz yolumuzdan geri çəkilməyimiz, bizim bir addım geri atmağımız, bizim qara qürurçu şuarlar səsləndirməyimiz, bizim real olmayan populist insanların inanmadığı şuarlar səsləndirməyimiz, bizim ümumi işimizə, bizim ümumi imicimizə ziyan vurur. Heç vaxt düşünmək lazım deyil ki, insanlar hər şeyi başa düşmür. Təbii ki, Azərbaycanın 9 milyon əhalisi var. Bütövlükdə Azərbaycan xalqı 50 milyondan ibarətdir. Bunun içərisində siyasiləşmiş təbəqə var, siyasiləşməmiş təbəqə var. Siyasiləşmiş təbəqənin içərisində məsələnin mahiyyətini dərk eləyənlər var, dərk eləməyənlər var. Ancaq biz bilməliyik ki, ümumilikdə götürəndə kimin haqlı olduğunu, kimin yalan danışmadığını, kimin həqiqi vətənpərvər olduğunu insanlar bilir. Ben bu sözü bir defa da demişim, bir daha tekrar edeyim. Biz yalnız danışan adamları yok, susan adamları da eşitmeliyiz. Çünkü susan adamlar, iddia ileri sürmeyen adamlar, tevazökör olarak
yalnız buna borçlu olduklarını hissedeyerek faaliyet gösteren mübarize yapan adamlar çokluk teşkil edip bu adamlar hiçbir iddia ortalığa koymur. Bu adamlar gördükleri işlere başkalarının kıymet vermesinin zararlı olduğunu hesap etmir. Onu neyinki şişirtmir, hatta göze sokmur. Biz bu adamları görmeliyiz. Biz bu adamları ileriye çekmeliyiz. Biz bu adamların fəallığını artırılması üçün çalışmalıyıq, adımlar atmalıyıq. Çünkü məhz bu cür adamlar cəmiyyəti irəli aparır. Məhz bu cür adamlar demokratik, azad, müstəqil və bütün Azərbaycanı quracaqlar. Çox hörmətli xanımlar və bəylər, burada bir çox təşkilatı texniki məsələlərdən danışıldı. Müsavat Partiyasının təşkilatı işlərinə rəhbərliyə eləyən, gənclər qoluna rəhbərliyə eləyən insanların həbsdə olduğu dövrdə də üstü ayaqda idi. Azərbaycanın əsas aparıcı siyasi partiyası idi. İndi biz azadlıqdayıq. Bizimlə birlikdə, bizim də iştirakımızla, bizim də bizə aid olan sahələrə rəhbərliyimizlə Müsavat Partiyası çox böyük uğurlar qazanacaq və bu uğurlar qazanacağımız gün çox uzaqda deyil.